Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Qaradağ və Abşeron rayonunda 30 mənzil şəhid ailələrinə Qarabağ müharibəsi və 20 yanvar əllərinə verilib. Mənzillərin hər biri müasir tələblərə uyğun yaşayış şəraiti ilə təmin olunub. Qaradağ rayonunda 15 mənzilin bir qrup şəhid ailəsinə və Qarabağ müharibəsi əlinə verilməsi ailələrin sevincinə səbəb oldu. Dekabrın 20-si mənim üçün, ailəm üçün, nəvələrim üçün ən azı çox böyük sevincdir. Cənab Prezident, siz məni bu günləri 3 otaqlı mənzillə təmin etdiniz. Mənim sevincimin həddi hüdudu yoxdur. Cənab İlham Əliyevə öz minnətdarlığımı bildirirəm. Bu kateqoriyadan olan daha 15 ailə isə Abşeron rayonunda yeni tikilmiş binadakı mənzillərə sahib olub. Abşeron rayonunda mənzillə təmin olunan şəhid ailələri sırasında Azərbaycanın milli qəhrəmanı Mətləb Qulyevin ailəsi də var. Milli qəhrəmanın ailəsinə 3 otaqlı mənzil təqdim edilib. Mənzillərlə təmin edilənlər dövlət başçısına minnətdarlıqlarını ifadə ediblər. Bugün çox sevinçli gündür. Mən prezidentimizə çox-çox təşəkkür edirəm. Bizi bu 2 otaqlı mənzillə təmin elədiyi üçün. Ötən il Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bu kateqoriyadan olan şəxslərə nəzərdə tutulandan 3 dəfə çox olmaqla 626 mənzil verilib. İlin sonuna dək 934 mənzil və fərdi evin verilmə prosesi başa çatacaq. Düşünürük ki, müavinatlar, təqaüdlər, pensiyalarına yanaşı, avtomobil və mənzillərin də verilməsi bizim vətəndaşlarımız üçün çox gözəl dəstəkdir və çox sevinirik ki, bugünkü tədbir yeni il qabağı keçilir və bu da bizim həssas olan qruplar üçün çox gözəl bir yeni il hədiyyəsi oldu ölkə başçısı tərəfindən. Nazirlik tərəfindən şəhid ailələrinə və müharibə əllərinə verilən mənzil və fərdi evlərin sayı artıq 7208-ə çatıb. Zümrüd Tahirqızı, Rahil Bəluzadə, ATV Xəbər.